İndi bir dənə burada sual qalır, balaca sual. Bunu da deyim, daha bəsdir. Çox yormayayım sizi. O sual da bundan ibarətdir. Yaxşı, mən görmüşəm ha bu iradı. Geç-tez bunu sizə verəcəklər deyə qabaqlayıram. İndidən peyvəndim vuraq. Mən görmüşəm bəzilərinin kitabında yazırlar ki, bu rafizilər, yəni bizi deyirlər də, bunlar deyirlər ki, Allah Teala'nın istəyi buydu ki, Peyğəmbər sallallahu aleyhi və aleyhdən sonra xəlifə Həzrəti Əli İbn Əbi Talib olsun. Bəli, bizim fikrimiz budur. Düz deyirlər bizim üçün bunu. Amma sualları budur. Deyirlər ki, əgər Allah bunu istəyirdisə, bən niyə olmadı? Nə cavab verərsən ondan? Hətta bəzilərin görmüşəm bizə məsxərə eləyib bu fikrimizə. Bəzilərin görmüşəm. Alimlər kitabında yazıblar ki, rafizilərin Allahının o qədər gücü yoxdur ki, istədiyin həyata keçirsin. Fikir verin, sözə baxın. Gör nə qədər xətərli sözdür. Nəyə cavab verərik buna? Buna cavab verməkdən ötürü gərək mən biraz dərinə gedim, balaca, belə çox yox. Ona görə deyərlər ki, iradə, Allah iradəsi iki qismə bölünür. Heç Allah iradəsi deməyək, insan iradəsi deyək. Qoy, mən sana bir dənə burada sözlər var, onları deyim, yadında qalsın sənin. Bax, iradə insanda nəfsi bir hissdir də, iradə etmək, yəni istək, əzm eləmək, iradə. İradə budur, həmən nəfsdə bir istəkdir, əzmdir, iradə. Mən istəyirəm, mənə deyirlər murid. Yadınızda qalar. İstəyənə nə deyirlər? Murid. O nə istəyirəm? Məsələn, mən istəyirəm su içəm. İndi iradə edirəm su içməyi. Bu su olur mənim muradım. Murad. Deməli, murad nədir? Arzu olunan, istənilən, iradə olunan muraddır. Mən isə murid. İstəyən isə murid. Murid, murad. Bunları yadda saxlayın. Lazım olacaq bizə. Yaxşı. Bəzən ola bilir ki, muridlə muradın arasında vasitə olur. Nurlan qardaşım, zəhmət olmasa mənə su gət. Mən muridəm, bu muraddır, su istəyirəm. Nurlan oldu, bizim aramızda nə? Vasitə. İndi bu vasitə, mən deyən kimi getsə, bunu eləsə, mən muradıma çatacam. Amma o eləməsə, muradıma çatacam. Yaxşı, yadınızda saxlayın, bu sizə lazım olacaq, sizə yox, balalarınıza da öyrədin bunu, nəvələrinizə də öyrədərsiniz inşallah, bu qoy qalsın yadınızda. Bu qalsın, çünki bu mühüm bir iradın cavabıdır bu, Amma bir dəfə isə yox, mən ki istədiyimi özüm, vasitə istəmirəm, özüm gəldim, götürürəm, suyu içirəm, çəkirəm. Burada ola bilər ki, muradıma çatmayayım, yox, mən, vasitə yox, öz əlim, öz başım, necə deyərlər. Fikir verdiniz? Deməli, bəzən muridlə murad arasında vasitə olur. Bəzən muridlə murad arasında vasitə olmur. Bura qədər aydındır, gəldim mətləbə. Allah istəyir ki, biz hamımız pak olayıq. Allah istəyir ki, biz hamımız iman əhli olayıq. Allah istəyir ki, biz hamımız gözəl insan olayıq. İstəyir, istəmir? İstəyir. Və niyə bəzi olur, bəzi olmur? Onda Allahın iradəsi həyata keçmir, istəyi həyata keçmir. Allah muriddir, mənim paklığım muradıdır, istəyir mən pak olum. Amma burada muridlə murad arasında vasitə var, o vasitə mənim ixtiyarımdır, mənim seçimimdir, mənim addım atmağımdır. Mən addım atsam, onda olacaq gözəl. Atmasam, olmayacaq gözəl. İndi mən addım atmadım, paklanmadım, yaxşı insan olmadım. Allahın iradəsinin bu zəifliyindəndir, yoxsa vasitənin zəifliyindəndir. Hansı biridir? Vasitənin zəifliyindəndir. Aydın oldu inşallah, nə demək istəyirəm? İndi bu özü, deməli Allah Teala bəli, Həzrəti Əmir-əl-Müminin Əli ibn Əbi Talib əleyhissalamın Peyğəmbər sallallahu aleyhi və aleyhdən sonra imam, xəlifə təyin etmişdi və istəyirdi ki, müsəlmanların rəhbəri o olsun. Amma bu hansı istəyləndir? Ortada vasitə vardı. Vasitə ümmətin ümmət olmasıydı. Allah rəhmət eləsin Məhəmməd Hüseyin Şəhriyari və ona görə dedi ki, ümmət
ümmət olmasa, imamət də olur xanənişin. Bəli. Ümmət olmayanda imamət olur xanənişin. Deməli, ümmət vasitə idi, ümmət gərək ümmət olaydı ki, imamət xanənişin olmasın. Və bu günləri də elə İslam aləmində baş verən hadisələr. Əgər ümmət və ümmət olsa, bu hadisələr baş verə bilər. Ümmət olsa, 30 il bizim torpaqlarımız işğal altında qalardı, anabacılarımız əsir qalardı. Ümmət olmalıdır. Ondan sonra bəli o iradə həyata keçməlidir. Allah istəmir yer üzərində fitnə olsun. Allah istəmir yer üzərində fəsad olsun. Amma niyə var? Nə üçün var? Siz də bu sualı verə bilərsiniz. Ona görə ki, bəli, Allah istəyir, amma bu istəyi arasında vasitə var. İnsanlar durmalıdır, əmr bi məruf etməlidir, nəhy anil münkər etməlidir. İnsanlar öz iradəsi ilə çalışmalıdır, əl-ələ verməlidirlər. Gözəl işlərdən ötürü bir-birlərini şövqləndirməlidirlər, həvəsləndirməlidirlər. Necə Quran deyir, vəl-əsr, innəl insanə ləfi xusur. And olsun əsrə, insan ziyandadır, xəsarətdədir. İlla. Hansı insanlar ziyan görməyəcək, xəsarət görməyəcək? İlla, istisna. Bu sifətlər, indi deyəcək Allah, bu sifətləri olanlar ziyana uğramazlar. Hansılardır? İlləl-ləzina amanu, iman gətirib. Və əmilu salihat, və əməli salihdirlər, salih işlər görürlər, yaxşı işlər görürlər. Və təvasav bil haqq, və təvasav bil səbr. Bir-birlərinə haqqı tövsiyə edirlər. Bir-birlərinə səbri tövsiyə edirlər. Siz and verirəm Allaha. Bir-birlərinə haqqı tövsiyə eləmək və salih əməl deyir. Hə? Sual. Salih əməl. Bir-birinə səbri tövsiyə eləmək salih əməl deyir. Allah demişdi də ayənin əvvəlində də, o kəslər ki iman gətirib əməli salihdirlər, salih görürlər. Qutarmışdı da. Niyə ayırdı? Niyə sonra ayırdı iki dənəni əməli salihin içindən çıxartdı? Dedi və təvasav bil haqq və bunları xüsusi vurğuladı. Nə üçün? Heç buna fikirləşmisiniz? Ona görə ki xəsarətdə olmamaq üçün, ziyana uğramamaq üçün, ziyan görməmək üçün, hə? Bir-birinə haqqı tövsiyə eləmək önəmlidir. Özə demir, haqda olanlar. Deyir, bir-birlərinə haqqı tövsiyə edirlər. Bir-birlərinə səbri tövsiyə edirlər. Biz bir-birimizə səbri tövsiyə edirik. Əksinə, səbri olanın da səbrin kəsirik. Səbri olanın da səbrin kəsirik. O qədər ona iradə edilir ki, yazıq o da səbirdən çıxır. Məcbur onu səbirdən çıxardırıq. Amma Allah deyir ki, bir-birlərinə səbri tövsiyə edərlər. Bir-birlərinə haqqı tövsiyə edərlər. Haqqı tövsiyə edirik biz bir-birimizə. Bir nəfər indi ya bilərəkdən, ya bilməyərəkdən bir dənə iş görsün, bizim nəzərimizdə o səhv olsun, xəta olsun. Vay! Dindən çıxardacaq onu, fasik, kafir, məl'un, bütün o nöqsanlı cəhənnəm əhlinin sifətlərini verəcək ona. Amma Allah demişdi, bir-birlərinə haqqı tövsiyə edərlər, bir-birlərinə səbri tövsiyə edərlər. Onda nicat taparsınız, onda xəsarətə uğramarsınız. Yəni, bir-birlərinə dəstək olarlar, bir-birlərinə kömək olarlar, bir-birlərinə ruh yüksəkliyi verərlər. Bu deməkdir, bir-birlərinə səbri tövsiyə eləmək. Yoxsa mən deyim sizə səbir, sən məndən səbir. Yox, bu yox. Bir-birlərinə səbri tövsiyə edərlər, yəni bir-birlərinə ruh yüksəkliyi verərlər. Da onu belə kəsməzlər onun bütün ruhiyyəsində. Yox, düzələndir. Bəlkə düzəldi, yox. Sən Allaha iman gətirməmişsən. Sən imam zamanı gözləmirsən. Sən demirsən ki, mən dünya ədalətlə dolacaq. Ben nədir? Yox.